Salam dostlar. Mən Məmmədova Nəzifə, Bakı Dövlət Universitetində Riyaziyyat müəllimliyi ixtisasının ingilis bölməsində təhsil alıram və birinci kurs tələbəsiyəm. Bugündən etibarən sizinlə birlikdə YouTube kanalımda müxtəlif tip riyaziyyat sualları və onların həlli yoluna baxacağıq. Gəlin başlayaq. ÖTK-nın 9-cu sinif üçün olan fevralın 1-i keçirilmiş sınaq imtahanından. Baxaq 31-ci suala. Bu bir bərabərsizlik sualdır. Verilib -2x böyüdü 4 bərabərsizliyini ödəyən ən böyük tam ədədi tapın. Biz bu bərabərsizliyi həll etmək üçün ilk öncə bu x-i tək saxlamalıyıq. X-i tək saxlamaq üçün də bərabərsizliyin hər tərəfini -2-yə bölməliyik. Və bilirik ki, bərabərsizliyin hər tərəfini mənfi bir ədədə böldükdə işarə əgər böyüdürsə kiçikdir olur, kiçikdir işarəsidirsə böyükdür olur. Yəni işarə özünün əksinə çevrilir. -2x-i bölürük -2-yə, verir bizə x və işarəmiz dəyişir. 4-ü də -2-yə böldükdə alırıq -2. Və mən bunu ədəd oxu üzərində təsvir edirəm. -2. -2-dən sağda ondan böyüklərdir. Yəni, məsələn, -1, 0, 1, 2 və s. Və -2-dən solda isə ondan kiçiklərdir. Bu belə gəlir. Məsələn, -5, -4, -3 və gəlib dururuq -2-də. Və mənə -2-dən kiçiklər lazımdır. Yəni, bu aralıq lazımdır. Bu aralıqda isə olan ədədlər içərisində ən böyüyü -3-dür. Cavabımız olur D variantı. Keçək 32-ci suala. 32-ci sualda verib ki, alfa iti bucaq olarsa x-in ən böyük tam qiymətini tapın. Əgər alfa iti bucaqdırsa, onda biz onun dərəcə ölçüsünü 0 ilə 90 arasında yerləşdiririk. Çünki iti bucaq 0 ilə 90 dərəcə arasında olur və 90 olduqda isə düz bucaq olur. Baxırıq indi 3x üstəl 18-i 0 ilə 90 arasında yerləşdiririk. Yenə bir bərabərsizliyi alırıq və bu bərabərsizliyi həll edirik. Hər tərəfdən yenə x-i tək saxlamağa çalışırıq. Ona görə hər tərəfdən 18-i çıxırıq. 0-dan 18 çıxıram -18. 3x və 90-dan 18 çıxdıqda 72 verir. Və yenə hər tərəfi isə indi 3-ə bölürük. -6x 72-ni 3-ə böldükdə 24. Məndən x-in ən böyük tam qiymətini soruşur. Ən böyük tam qiyməti olacaq 23. Cavab Y variantı. Ən kiçik sorsaydı isə -5 götürəcəkdik. Keçək 33-cü suala. 33-cü sualda bizə bir üçbucaq verilib, ABC üçbucağı və o bərabər tərəfli olduğu qeyd olunub. Bir üçbucaq çəkirəm və o bərabər tərəflidir. Buradan BH hündürlüyü çəkirəm. BH AC-yə perpendikulyar olduğu verilib bizə. Və mən bilirəm ki, bərabər tərəfli üçbucaqda hər bucaq 60 dərəcə olur. Gəlin bunları qeyd edək. 60. C-də 60 olur. Və əgər mən nəzər yetirsəm ABH üçbucağına, ABH üçbucağında nə görürəm mən? Daxil bucaqların cəmi 180 dərəcə olmalıdır və bir bucağım 60-dır, biri 90-dırsa, 60-90-dırsa, mən bu bucağı ABH-ı, yəni bucaq ABH-ı tapa bilərəm. Üçünün cəmi mənə verməlidir 180 və 60 ilə 90 150. ABH-a da nə qalır? 30. Cavabımız olur C variantı. Keçək 34-cü suala. 34-cü sualda mənə verilib ki, mərkəzi O nöqtəsində olan çevrədə silim.
Aha. Mərkəzi O nöqtəsində olan çevrədə AB, BC, CD və DF bir-birinə bərabərdir. Məndən bucaq BCD-ni soruşur. Yəni məndən buranı soruşur. Nə edirəm mən? İlk öncə bilirəm ki, bərabər vətərlərin, çevrədə bərabər vətərlərin, yəni burada bərabər vətərlər AB, BC, CD və DF-dir. Bunlar hər biri vətərdir və bir-birinə bərabərdirsə, onların çevrədən ayırdığı qövslər də bir-birinə bərabər olur. Ona görə də mən bu hissəni, yəni bu qövsü x qeyd etsəm, digər bütün qövsləri də x qeyd etməliyəm. Çünki həmin bu bərabər vətərlərin çevrədən ayırdığı daha doğrusu qövslər də bir-birinə bərabər olur. Və mən nəyi bilirəm? Bilirəm ki, bu qövs 180-dir. Çünki bu AF diametri olduğundan çevrəni yarı-yarı bölüb. 360-da çevrə 180 bölüb. Onda bu digər mənim üçün olan 4x, yəni bu 4-ün cəmi verir mənə 4x, o da 180-dir. Və mən x-i nə tapıram? 45. X-i 45 tapdıqdan sonra nə edirəm mən? X-i 45 tapdım və mən baxıram, məndən BCD bucağı soruşur. B-nin və BCD-nin sonları B və D-dir. Baxıram. Deməli, bu qövsə söykənib həmin bu bucaq, BCD bucağı bu qövsə söykənib və mən bilirəm ki, daxilə çəkilmiş, çevrənin daxilinə çəkilmiş bucaq söykəndiyi qövsün yarısına bərabərdir və BCD-nin də söykəndiyi qövs 180, bir də burada mənim 1x-im 180 üstəyə 2x-dir. Yəni 180 üstəgə 2-ni 45-ə vururam 90, 270. Bu qövs 270 olduğundan və daxilə çəkilmiş bucaq, yəni BCD də söykəndiyi qövsün yarısıdır. 270-in yarısı verir mənə 135. Cavab olur C variantı. Keçək 35-ci sual. 35-ci sual çox sadədir. Ortaq vurğu mötərizə xaricini çıxardıram buradan. Yəni 12A-nı mötərizə xaricinə çıxardıram. Qalır nə? B kvadratı. 48A-dan da 12A-nı çıxardıram. Qalır 4. 12A-nı olduğu kimi yazıram. Bu mənə nəyi xatırladır? Mən bunu nə kimi yaza bilərəm? B kvadratı minus 2-nin kvadratı. 4-ü 2-nin kvadratı kimi yazıram. Və bu da müxtəsər vurma düsturlarından bir dəfə çıxıb, bir dəfə üstə gəlib bir-birinə vururuq. Arada vurma işarəsi. Cavab Y variantı. Baxırıq 36-cı suala. 36-cı sualda verilib 5 bölək 3 kök 5 vurulsun 6 bölək 4-cü dərəcədən 25. İlk öncə mən 6 ilə 3-ü ixtisa edirəm. Burada 2, burada 1 qalır. Surətdə 5 vuraq 2 verir mənə 10. Məxrəcdə kök 5 vuraq və mən 4-cü dərəcəni 2 vur 2 kimi yazıram ki, ixtisa etmək rahat olsun. 25 isə 5-in kvadratı kimi yazıram. Və buradakı 2 ilə buradakı 2-nin birini mən ixtisa edirəm. Və nə qalır? Yazıram. 10 bölək kök 5 vuraq kök 5. Yəni ikinci dərəcəni yazmırıq zaten. Kök 5-i kök 5-ə vurduqda verir 5 və onu 5-ə böldükdə cavab 2. Yəni B variantı. 37-ciyə baxaq. 37-cidə -3,2 və 5,3 ədədləri arasında yerləşən tam ədədlərin cəmi soruşulur. Bunu ədəd oxu üzərində təsvir edəcəm. Burada -3,2 burada yerləşir və 5,3 də burada yerləşir. Mənə bu intervaldakı tam ədədlər lazımdır ki, onları sonra toplayım. Bu intervalda yerləşən tam ədədlər bunlardır. -3, sonra -2, -1, 0, 1, 2, 3, 4 və 5.
və uyğun olaraq -3-dən 3-ə qədər olan hissə 0-a bərabərdir. Çünki -3 ilə 3 əksəriyyətləri cəmi 0, -2 ilə 2 də və -1 ilə 1 də əksəriyyət olduğu üçün cəmləri 0 verir. Mənə yalnız qalır 4 plus 5. O da verir 9. Cavab C variantı. 38-ə baxaq. 38-də kvadratın diaqonalları arasındakı bucağın sinusu. Biz bilirik ki, kvadratın diaqonalları arasındakı bucaq 90 dərəcədir. Və sinus 90-da da nə alır? Bunu da bilməliyik ki, sinus 90-da 1 alır. Cavab Y variantı. Baxaq 39-a. 39-da mən surətdəki 7-ni mötərizə xaricinə çıxardıram və nə qalır? Yazıram. 7x-dan 7-ni çıxartdım, x qaldı. 35-dən də 7-sini çıxartdım, 5 qaldı. 25 çıxaq x kvadratında mən 25-i 5-in kvadratı çıx x-in kvadratı şəklində yazıram. Və bu müxtəsər vurma düsturlarından mənə nəyi xatırladır? 5 çıxaq x vurulsun 5 üstəgəl x-i xatırladır. Bərabərdir. Və surətdə x minus 5 var və məxrəcdə də 5 minus x var. Bu ifadələr bir-birinə oxşuyur. Sadəcə aralarındakı fərq işarə fərqidir. Ona görə də mən surətdəki x çıx 5-də mənfini mötərizə xaricinə çıxardıram. Və nə qalır? 5 çıxaq x. Surətdə isə 5 çıx x vurulsun 5 plus x olduğu kimi saxlayıram. Və yenə də tezdən mənfini mən əgər mötərizəyə daxil etsəm, zaten nəyi alacam? Bunu alacam. İndi ixtisarlarımızı edək. İxtisar nə gedir burada ixtisara? 5 çıx x-la 5 çıx x-la ixtisar gedir və nə qalır? -7 bölək 5 plus x və yaxud da x plus 5 məxrəcdə fərqi yoxdur. Cavabımız Y variantı. Keçək 40-a. 40-da mən əlavə heç bir əməliyyat etmədən sadəcə x-in ədədi qiymətini aparıb ifadədə harda x görürəmsə yerinə yazacam. Deməli, nə alıram mən? 2 vuraq, -1 üstü 8, çıxılsın 6 vuraq, -1 üstündə 5, üstə gəlsin 4 vuraq, -1 üstündə 6. Və mən bilirəm ki, -1-in cüt dərəcədən qüvvəti verir 1. -1-in tək dərəcədən qüvvəti isə nə verir? -1-in özünü. Doğrudan da baxsaq, məsələn, -1-in kvadratı -1 vurulsun -1-dir və mənə nə verir? 1 verir. Amma -1-in kubu isə -1-i 3 dəfə öz-özünə vurduqda nə verir? -1. Yəni, -1-in gördüyümüz kimi cüt dərəcədən qüvvəti 1 verdi, tək dərəcədən qüvvəti isə -1 verdi. Gəlin bunu ifadəmizə tətbiq edək. 8 cütdür, ona görə 2 vuraq 1, çıxılsın 6 vuraq, 5 təkdir, -1, üstə gələk 4 vuraq, 6 nədir? Cütdür, ona görə 1. 2 plus 6 plus 4 verdi mənə 12. Cavabımız B variantı. Baxırıq birinci suala. Sinifdəki 24 şagirdin 8-də 5 hissəsi riyaziyyat dərnəyinə gedir. Riyaziyyat dərnəyinə getməyən şagirdlərin sayını tap. İlk öncə biz riyaziyyata gedən şagirdləri tapırıq. 24-ün 8-də 5 hissəsi və ədədin hissəsini tapanda ədədi həmin bu kəsrə vururuq. 24-ü 8-də 5-ə vururuq. 24 8-ə ixtisar gedir, qalır 3. 3-ü 5-ə vurduqda 15. Deməli, 15 nəfər gedir. 24 nəfərin 15-i gedirsə, getməyənlər nə qədər qalır? 24-dən 15 çıxıram, qalır 9. Cavabımız B variantı. Keçirəm 42-yə. 20-də 7 ədədini faizlə ifadə edin. Ədədi faizlə ifadə etmək üçün onu biz 100-ə vururuq. Yəni, 20-də 7 vurulsun 100 verir mənə 100-ü 20-yə bölsəm, ixtisar edirəm 5, 20-ni 20-yə 1, 7-ni 5-ə vururuq. Cavabımız 35%, yəni D variantı. Keçək 43-ə. 43-də deyir,
0, 1, 2 çoxluğun elementlərindən rəqəmlər təkrarlanmayan neçə müxtəlif 2 rəqəmli ədəd düzəltmək olar? Biz bilirik ki, 2 rəqəmli ədədin biz əgər ifadə etsək, bu şəkildədir. Natural ədədlərdən bildiyimiz kimi və burada A heç vaxt 0 ala bilməz. Yəni, çünki heç bir 0 ilə başlayan 2 rəqəmli ədəd yoxdur. Və verilən ədədlər içərisində mən başlasam 2 rəqəmli ədədlər düzəltməyə. Məsələn, A 0 deyilsə, deməli ya 1-dir, ya 2-dir A. 1, B isə 0 ola bilər. 1, 1, 1, 2. Düzdürmü? Və eyni ilə 2, 0, 2, 1, 2, 2. Amma mənə nə deyib? Deyib ki, rəqəmlər təkrarlanmasın. Ona görə də 1, 1, yəni 11 və 22-ni çıxıram. Qalır mənə 10, 20, 21, 12. Yəni 0, 1, 2-dən istifadə edərək rəqəmləri təkrarlanmayan 4 2 rəqəmli ədəd düzəltmək olar. Cavabımız Y variantı. Keçirik 44-ə. 44-də verilib 12 ədədini 3 dəfə artırıb alınan ədədi 2 vahid azaltdıqda hansı ədəd alınır? 12-ni 3-ə vururam, çünki 3 dəfə artır deyir və alınan ədəddən də 2-ni çıxıram. Yəni 2 vahid azaldıram onu. 36, 12-ni 3-ə vurduqda 36, 36-dan 2 çıxdıqda 34 cavabımız olur D variantı. 45-ci suala baxaq. 45-ci sualda x üstə 1 vurulsun x üstü 3-də 5 bərabər 9. Məndə əsaslarım eynidir. Hər ikisi x-dir. Ona görə mən üstləri toplayıram. Yəni 3-də 1 ilə 3-də 5-i toplayıram. Nə alıram? 6 bölünmüş 3, yəni 2. Getirib yerinə yazıram. X kvadratı bərabərdir 9. X da bir dəfə 2 dənə cavab alıram da, düzdürmü? Bir dəfə 3, bir dəfə mənfi 3. Amma mən mənfi 3, cavabı mənfi 3 götürə bilmərəm. Bu kənar kökdür. Niyə görə? Çünki mənfi 3 üstü 3-də 1-in mənası yoxdur. Yəni, istənilən mənfi üzərində mən kəsir yaza bilmərəm. Yəni, bunun heç bir mənası olmayacaq. Yəni, eyni ilə bunun da mənası yoxdur və bunun da mənası yoxdur. Ona görə də mənfi 3 məndə kənar kökdür. Cavab olaraq yalnız müsbət 3-ü götürəcəm. Cavabımız olur D variantı. 46-cı suala düzbucağı üçbucağın düzbucaq təpəsindən çəkilən median ilə hipotenuzun uzunluqları cəmi 12 olarsa, bu üçbucağın xaricindən çəkilən çevrənin radiusunu tapın. Mən bir düzbucaq üçbucaq çəkmişəm və onun düzbucaq təpəsindən bir median çəkilib. Median tərəfi neynir? Yarı bölür. Və bilirəm ki, düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilən median hipotenuzun yarısıdır. Yəni, əgər mənim hipotenuzum 2A olarsa, burada A və A olaraq bölünüb, çünki median onu həm bölür. Onda həmin median da bu hipotenuzun, yəni 2A-nın yarısına bərabər olur. Yəni A olur. Və həmin bu median ilə, yəni A ilə hipotenuzun cəmi verib mənə 12. 3A 12-dirsə, buradan mən A-nı neçə tapıram? 4. Və məndən həmin bu üçbucağın xaricindən çəkilən çevrənin radiusunu istəyir. Yəni, üçbucağın xaricinə çəkilib. Onda məndən böyük eri soruşur və mən böyük eri bilirəm ki, hipotenuzun yarısına bərabərdir. Hipotenuzumuz da 2A idi. 2A-nı 2-yə böldükdə A verir. A-nı neçə tapmışdım mən? 4. Bu da bərabərdir 4-ə. Cavabımız olur 4. Keçirik 47-ci suala. 47-ci sualda verilib iti bucağı 30 dərəcə olan rombun perimetrinin hündürlüyə olan nisbətini tapın. Bir romb çəkirik və onun iti bucağı 30 dərəcə olaraq verilmişdir. Və eyni zamanda mən onun hündürlüyünü endirirəm bir təpəsindən. Bu bizim hündürlüyümüzdür. Və mən bilirəm ki, 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun
yarısına bərabərdir. Ona görə də əgər 30-un qabağındakı h-dırsa, hipotenuzumuz bizim neçə olacaq? 2h. Və bu hipotenuz həm də rombun tərəfidir. Ona görə də bilirəm ki, rombun bütün tərəfləri bərabər olur. Ona görə də digər tərəflər də 2h, 2h, 2h olur. Rombun perimetri bilirəm ki, 4a-dır. Yəni 4 vurulsun tərəf. Rombun tərəfi də 2h tapdıq. 4 vuraq 2h verir mənə 8h. Perimetrin hündürlüyə olan nisbəti də 8h bölünsün h verir cavab 8. 47-ci sualı cavab oldu 8. Keçək 48-ci suala. 48-ci sual bərabərsizlik sualdır. 2 dənə bərabərsizlik verilib x və y üçün və məndən 2x çıx 3y ifadəsini tam qiymətləri cəmini soruşur. Mən 2x çıx 3y yazacağım. 2x plus mənfi 3y şəklində. Yenə də bunun mənası dəyişmədi ki, plus minus mənə nəyi verəcək? Əvvəldəki minusu verəcək. Bunu belə yazdıqdan sonra ilk bərabərsizlikdən istifadə edərək mən 2x-i təyin edəcəm. Yəni 2 böyük, dahası x kiçikdir 7-ni hər tərəfini 2-yə vurduqda, yəni 2-ni 2-yə vururam 4, x-i 2-yə vururam 2x, 7-ni 2-yə vururam 14 və mən nəticədə nəyi təyin elədim? 2x-i. Daha sonra mənfi 3y-i təyin edirəm. Mənfi 3y təyin etmək üçün isə ikinci bərabərsizliyimdən istifadə edirəm. Hər tərəfi mənfi 3-ə vururam. Burada birinci ilə oxşar və fərqli cəhətləri var. Birinci, yəni 2x-i təyin etməyimizlə 2x da bizim hər tərəfi vurduğumuz ədəd 2, yəni 2 müsbət idi. Ona görə də olduğu kimi yazdıq. Amma mənfidə bir fərqlilik var. Yəni mən mənfi y-i mənfi 3-ə vururam. Edir mənfi 3y. Olduğu kimi yazdım və mənfi 1-i 3-ə vurduqda, daha sonra mənfi 1-i mənfi 3-ə vurduqda mən aldığımı əks tərəfə yazıram. Yəni 3-ü bu tərəfə yazıram. 6-nı mənfi 3-ə vurduqda isə mənfi 18 alıram, onu isə əvvələ yazıram. Mən ikisini də təyin elədim, düzdürmü? İndi həmin bu təyin elədiyim 2x ilə mənfi 3y-in cəmini tapmalıyam. Yəni 2x üstəgəl mənfi 3y 4 ilə 4 ilə mənfi 18-i toplayıram. Bərabərsizliyin solunu 1 toplayıram. Yəni 4 çıx 18, sağını isə 1. Yəni 14 üstəgəl 3. Və mənə nə verir? 2x çıx 3y nə ilə nə arasındadır? Mənfi 14 ilə 17 arasındadır. Və mən bu ifadənin tam qiymətləri cəmini tapmalıyam. Mənfi 14 ilə 17 arasında yerləşir. Buranı artıq silə bilərəm. Mənfi 14 ilə 17 arasında yerləşirsə, mən bunu 59 üzərində təsvir etsəm, mənfi 14 buradadır. 17 də buradadır. Mənə bu aralıq lazımdır ki, bu aralıqdakı ədədləri tapım, sonra da onları cəmləyim. Mənfi 13, üstəgələk mənfi 12, üstəgələk belə gəlir, davam edir. Gəlir 14, 15, 16, amma 17-ni götürə bilmərəm, çünki 17 daxil deyil bu intervala və eyni ilə mənfi 14-ü də götürə bilmərəm, çünki bu intervala aid deyil. Mənfi 13-dən müsbət 13-ə qədər olan hissə bayaqki misaldakı kimi islah ola gedir. Mənə yalnız hansı hissə qalır? 14, 15, 16 hissəsi. Bu üçünün də cəmi mənə nə verir? 45. Cavabımız oldu 45. 48-ci sualda cavab oldu 45. Mən buranı silim. Keçirik 49-cu suala. Baxaq 49-cu suala. Boş olmayan A çoxluğu üçün NA 2x çıxılsın 18-dirsə, x-in ən kiçik tam qiymətini tapın. Burada NA A çoxluğunda olan
elementlərin sayıdır və bilirik ki, biz say heç vaxt mənfi bir ədəd ola bilməz. Yəni, NA ümumi halda sıfırdan böyükdür və həmçinin sıfıra da bərabər ola bilər. Əgər boşdursa, amma mənə şərtdə nə deyib? A çoxluğu boş deyil. Ona görə də mən böyük bərabərdini silib, yalnızca nə yazıram? Böyükdür. Və gəlin 2x çıx 18-i sıfırdan böyük edək. 18-i sağa keçirdirəm. Mənfi olur müsbət və hər tərəfi 2-yə bölürəm. X-i tək saxlamaq üçün olur x böyükdür 9. X 9-dan böyük bütün ədədləri ala bilər. Amma məndən ən kiçiyi soruşursa, nə götürəcəm? Təbii ki də 10. Cavabımız olur 49-da 10. Aha, baxaq 50-ci suala. 50-ci sualda bizi tənliklər sistemi verilib və deyir sonsuz sayda həlli var. K vur M-i bizdən soruşur. K vur M bərabərdir sual. Əgər tənliklər sisteminin sonsuz sayda həlli varsa, x-in əmsalları uyğun olaraq birinci və ikinci tənlikdə x-in əmsallarının nisbəti və y-in əmsallarının nisbəti eyni ilə k-nın K plus M-ə nisbəti. Bu üç nisbət bir-birinə bərabərdir. İlk öncə mən bu nisbətin birinci hissəsindən istifadə edərək K-nı təyin edəcəm. Yəni, çarpaz vururam. 6K bərabərdir. 3-ü də 4-ə vurduqda alıram 12. K-nı da tapanda 12-ni 6-ya bölürəm 2. K-nı təyin elədim 2. Sonra keçirəm bərabərsizliyi nə idi? Nisbətimin ikinci tərəfinə və burada k-nı ədədi qiymətini yerinə qoyuram. Olur 4 bölək 6 bərabərdir. K-nı neçə almışdım? 2 bölək 2 plus M. Və buradan da M-i təyin edim. Yenə çarpaz vurmadan istifadə edirik. Çarpaz vuranda 4-ü vururam 2 plus M-ə. Altını da 2-yə vururam, edir 12. Vuraq açaq, 4-ü 2-yə vururuq, 8 plus 4M-ə vurduq. 4M bərabərdir 12. 4M bərabərdir 12-dən 8-i çıxıram, edir 4. Və M də bərabərdir 4 bölü 4, 1. M-i də təyin etdim, K-nı da təyin etdim. Onları bir-birinə vururam. Çünki məndən K vur M-i soruşur. Cavabı alıram 2. 50-ci suala cavabımız oldu 2'yi keçək. 51'ə. 51-ci sualda A verilib 32 vuraq 10 üstü 8. B isə nə verilib? Biraz yaxşı düşməyib. 10 vuraq 10 üstü mənfi 3 vuraq A. Və B-də A-nı aparıb yerinə qoysam 10 üstü mənfi 3 vurulsun 32 vurulsun 10 üstü 8. 32 qalır olduğu kimi 10 üstü mənfi 3 10 üstü 8-ə vururam. Əsaslarım eynidir. Ona görə qüvvətləri toplayıram. 8-dən 3 çıxanda edir 5. Yəni mənfi 3-ün üstünə 8 gələndə edir 5. Və mən nəyi bilməliyəm? Ədədin standart şəkildə yazılışında tərtib nədir və ədədin standart şəkildə yazılışı nədir? Məsələn, mənim belə bir ümumi hal üçün yazıram, sonra onu misalıma tətbiq edəcəm. Mənim belə bir ədədim var, R bərabərdir. A vurulsun 10 üstü N. Bu mənim ədədimin standart şəkildə yazılışıdır. Burada N mənim üçün olacaq tərtib və A mənim üçün olacaq qiymətli hissə. Və mən nəyi bilməliyəm? Qiymətli hissə həmişə, yəni A həmişə 1 ilə 10 arasında olmalıdır və 1-i də ala bilər eyni ilə. Amma məsələn 10 ola bilməz, 12 ola bilməz. Əgər elədirsə, mən onu azaltmalıyam. Məsələn üçün və mənim misalımda da eyni haldadır. 32 10-dan çox böyükdür. Ona görə mən onu necə yazıram, nə halda yazıram? 3 ondakı vurulsun 10 kimi yazıram. Yenə də 3 ondakini 10-a vurduqda 32 verirmi? Verir. Yəni heç nə dəyişmədi. Sadəcə olaraq mən bunu doğru hala gətirməyə çalışıram.
32-ni bu halda yazandan sonra misalın qanunu olduğu kimi yazıram. 3 onda 2 vuraq. 10 vuraq. 10 üstü 5. Burada 10'un üstündə yəni 1 var. Toplayanda 1 ilə 5-i verir mənə 6. Və məndən tərtibi soruşur. Tərtibim olur 6. Qiymətli hissə soruşsaydı isə nə götürəcəkdik? 3 onda 2. 32 yox. Niyə görə olmadığını başa saldım. Ümid edirəm aydın oldu. Keçirik 52-ci suala. 52-ci sual üçün ümumi bir düstur var. Mən onu ondan istifadə edərək həll edəcəm. Mərkəzləri O1 və O2 nöqtələrində olan çevrələr bir-birinə xaricdən toxunur. Radiusları uyğun olaraq 9-dan 4-dür. Bu çevrələrin ortaq toxunanı, yəni AB-nin uzunluğunu soruşur. Əgər iki çevrə xaricdən toxunursa, onların toxunma nöqtəsi də məsələn buradır, düzdürmü? İki çevrə xaricdən toxunursa, onların ortaq toxunanı, burada ortaq toxunan bizdə AB-dir. Bu düsturla hesablana bilər. Təbii ki, onların radiusları verilibsə. Radius verilməyibsə, yəqin ki, başqa şeylər edəcəyik. Neysə. Və mən bu düsturu burada tətbiq etsəm, 2 vuraq, kök altında 9 vuraq 4, 9 4-ə vurduqda nə edir? 36. 36, kökdə 36-dan nə çıxır? 6. 2 vuraq 6, cavab da verir 12. Deməli, burada AB-nin uzunluğu nədir? 12-dir. Deməli, sizə əgər 2 dənə çevrə verilib imtahanda və onlar xaricdən toxunur. Onların ortaq toxunanı necə tapırıq? Hansı düsturla tapırıq? Bu düsturla tapırıq. 52-də cavab oldu 12. Gəldik, çatdıq 53-ə. 53-də verilib ABC üçbucağında AD tən böləndir və BAC-nin ACB-yə olan nisbəti 2-nin 3-ə verilib. Mən BAC-ni bu nisbətdən istifadə edərək 2K yazıram və bucaq ACB-ni də nə yazıram? 3K yazıram. Nəticə etibarilə nəsə dəyişdimi? Yox. 2K-nı 3K-ya böləndə yenə K-lar gedəcək. 2-nin 3-ə nisbəti qalacaq. Və BAC bucağı AD tən böləni ilə yarı bölünüb. Onda mənim bucaqlarım K və K olmuş olur. Yəni BAD-də K olur, DAC-də K olur. Çünki ümumi bucaq 2K-dır və AD tən böləndir. Və bucaq ACB-də 3K verilibdir. Düzdürmü? Və üçbucaq ABC-yə baxsam, üçbucaq ABC-nin daxili bucaqlarının cəmi, ümumiyyətcə bütün üçbucaqlarda zaten daxili bucaqların cəmi 180-dir. Bundan istifadə edirəm. Bu bucaq məndə 2K-dır. 2K üstə gələk 3K üstə gələk 80 dərəcə bərabərdir 180. Bu bucaq ABC-yə əsasəndir. Bu üçbucaq ABC-dən. Okey. 2K ilə 3K-nın cəmi verir 5K. 80-i atıram sağa. Olur 100. K-nı da buradan tapanda 100-ü 5-ə bölürəm 20. Mən K-nı tapdım. Daha sonra mənə ADC-ni tapmaq rahat olacaq. İndi isə üçbucaq. Keçək. Üçbucaq ADC-yə əsasən. Üçbucaq ADC-də daxili bucaqların cəmi nə verməlidir? 180. Üçbucaq ADC-nin bir bucağı K-dır, bir bucağı 3K-dır. Bir bucağı da elə ADC-nin özüdür. Məndən bunu tapmaq tələb olunur. Bu üçünün cəmi 180 isə K ilə 3K mənə verəcək 4K. 4K da mənə nə verir? Bircə dəqiqə. K ilə 3K mənə verir 4K. K-nı da yerinə yazanda 4 vuraq 20, 80. Bura bir dəfəlik yazacağım. 80 plus bucaq ADC 180-dir. Onda bucaq ADC nəyə bərabər olur? 180 çıx 80, 100-ə. Deməli, cavabımız olmuş olur 100. Keçirəm 54-ə. 54-də qırmızı gözümü ağrıtdı. Qutuda olan qara kürələrin sayı ağ kürələrin sayını 3 dəfə çox, sarı kürələrin sayından isə 2 dəfə azdır. Yazıram mən qara kürələr, sarı kürələr və ağ kürələr. Hər birinin sayını
Görək necə yazmalıyıq. Əgər ağ kürələrin sayını mən x götürsəm, qaralar deyir ki, ağ kürələrdən 3 dəfə çoxdur. Onda qaralar 3x olacaq. Sarı kürələrin sayından isə 2 dəfə azdır. Deməli, sarı kürələrin sayından azdırsa qaralar, deməli, sarılar 2 dəfə çoxdur. Onda 3x-i 2-yə vuracam, olacaq 6x. Sarı kürələrin sayı bütün kürələrin sayından neçə faiz azdır? Sarı kürələr 6x-dir. Ümumi isə 10x-dir. Neçə faizini təşkil edir? Yəni 3x, 6x, x cəmi neçə verir? 10x. Onu məxrəcdə yazıram. 6x isə sarıları göstərir. Ümumilikdə sarı ümuminin neçə faizidir? 60 faizidir. Onda nə qədər azdır? Ümumi 100-dürsə, 60-ı sarıdırsa 40 faiz az olmuş olacaq. Cavabımız 40. Keçirik 55-ə və sonuncu sualımıza nəhayət. A və B natural ədədləri üçün A kvadrat minus B kvadrat bərabərdir 37 olarsa, bu ifadənin qiymətini tapmağımız tələb olunur. A kvadrat çıx B kvadrat mənə müxtəsər vurmadan nəyi xatırladır? Bayaqdan neçə misalda da qabağımıza çıxıbdır. A kvadrat çıx B kvadrat bərabərdir. A çıx B, bir dəfə də A üstəgəl B. Və A və B natural ədəd olduğu üçün natural ədəd verilib. 37 də sadə ədəddir. Yəni ancaq 1 və 37-yə bölünür. Yəni mən ya bu A çıx B ilə A üstəgəl B-dən biri 37-dir, biri 1-dir. Amma hansıdır? Mənə bunu tapmaq mənim bütün məsələmi həll edəcək. A və B natural ədəddirsə, onların cəmi fərqindən həmişə böyük olur. Ona görə də mən A plus B-ni 37 götürürəm. A minus B-ni isə nə götürürəm? 1 götürürəm. Məndə sistem tənliyi alınırmı? Alınır. Tərəf-tərəfi toplayıram. Görüm nə alınır. B biri müsbətdir, biri mənfi islah olur. A ilə A-nı toplayıram. 2A. 37-nin üstünə 1 gəldim. 38. A-nı da nə tapıram? 38 bölək 2 olur 19. İstənilən ya bunda birincidə ya ikincidə mən gətirib yerinə qoysam A-nın ədədi qiymətini B-ni tapa bilərəm. Gətirək məsələn ikincidə qoyaq. 19 çıxaq B bərabərdir 1. B-ni də tapıram mən 18. B-ni 18 tapdım, A-nı 19 tapdım. Gətirirəm, bu ifadədə yerinə qoyuram və nə alıram? A olur 19 çıx 1. B-ni də mənə nə tapdım daha doğrusu verməmişdi mənə. 18. 19-dan 11 çıxıram. 18. 18-ə vuranda nə alıram? 324. Və 55-ci sualda cavabımız oldu 324. Bununla da ilk videomuz, ilk sınaq izahımız başa çatdı. Ümid edirəm anlaşılan oldu. Hər hansı bir hissədə anlaşılmazlıq varsa, rəy bölməsində bildirin. Ümid edirəm ki, yoxdur, amma hər ehtimal. Əgər varsa, rəy bölməsində bildirin. Videonu bəyəndisə like etməyi və kanala abunə olub mənə dəstək olmağı unutmayın. Gələn videolarda görüşənədək hələlik.